qəlbi sağlamlaşdıran amillər. Qur'an-ı Kerimdə və rəvayətlərdə qəlbi canlandıran, onun sağlamlığını təmin edən amillər göstərilmişdir. Bunlara nümunə olaraq aşağıdakıları göstərmək olar. Qur'an oxumaq, möizə dinləmək, Allahı yad eləmək, ölümü xatırlamaq, düşünmək, hikmət nuru, fəzilət sahibləri ilə ünsiyyətdə olmaq, elmi söhbət, əməl salihlərlə görüş, bilik sahibləri ilə görüş, köməksizlərin qarnını doyurmaq, yetimlərə qayğı göstərmək, günah işləməmək, təqvalı olmaq, qeyri-ilahi eşqə yox demək və s. Allah Teala buyurur, ey insanlar, sizə Rəbbinizdən bir öyüd nəsiyyət, ürəklərdə olana, cəhalətə, şək şübhəyə, nifaqa, bir şəfa, möminlərə hidayət və mərhəmət Quran gəlmişdir. Əmir əl-mömininlən bu mənaya dəlalət eləyən bir sıra hədislər vardır. Quranı öyrənin, onun haqqında düşünün. Çünki o, qəlblərin baharıdır. Nurundan şəfa alın. Çünki qəlblərin şəfasıdır. Fəzilət sahibləri ilə həmsöhbət olmaq, qəlblərin dirilməsinə səbəb olur. Əməli salihlərlə görüşmək, ürəyi abad eləyir. Bilik əhli ilə yoldaşlıq eləmək, ürəyi abad eləyir. Qəlbin abadlığı ağıllılarla ünsiyyətdədir. O, Həzrət İmam Həsənə vəsiyyətində buyurur, oğlum, sənə təqvalı olub Allahdan qorxmağı, onun əmr və hökmlərinə tabe olmağı, qəlbini onu yada salmaqla abadlaşdırmağı tapşırıram.